aldadıblar demə məni yalandan. Deyirdilər dost hecaya bölünmür. Zəifləyib əlim aşağı olandan o dostların indi çoxu görünmür. Qərar verin, bölünür ya bölünmür. Bölünməyə bölünmür hərflə, sözlə. Hansısa yaxşı kişi söyləyib söz gəlişir. Baxıb qiymət veririk ağılla, gözlə. Yaxşı qiymət ala bilmir hər kişi. Niyə belədir bu dünyanın gərdişi? Niyə belədir bu dünyanın gərdişi? Pulun olsun cibində, axtarıb tapacaqlar səni quyunun dibində. İmkan verməyəcəklər oturasan evində. Qardaş, indi hardasan? Ürəyimiz istədi. İndi niyə demirsən, qardaş bəlkə xəstədi? Bəlkə işi tərsdədi? Xeyrində, şərində dost qapını açırsa, başqa vaxtı səndən uzaq qaçırsa, demək səndən uzaqdır. O da adi qonaqdır. Əhdə sadiq olanlar indi azdır bu vaxtı. Evi dağılsın pulun, hamını elədin qulun, çoxu döndü qul oldu, mən qaldım bir kənarda, dostun dostu pul oldu. Yalan demirəm, gerçək belədi, qardaşı qardaşa düşmən elədi, aldadıb şirini qatdı acıya, bacı yad oldu doğma bacıya. Dost bölünür qardaşım, pul bölünmür heciya, pul bölünmür heciya. Dost olmayaq cib güdəndən, çətinə düşsən düz gedəndən, insanlığı tərcidəndən, başqa sən nəsə gözləmə. Özünü yorub söz də demə, tüpür onun yoxluğuna, varlığına, dost odur ki, baxmaya günün qara ağlığına. Dostu ələ, xəlbirlə, ələylə, qoyma sənə yaxın gələ kələylə, oturacaq süfrədə, dost olacaq çörəylə, məndən demək qardaşım, o qədər çəkib başım. Çoxu pula qul oldu, mən qaldım bir kənarda, dostun dostu pul oldu, dostun dostu pul oldu.